20 noyabr tarixini yaşamaqdayıq. Space TV'de Düzün Sözü birbaşa yayımla öz işinə başladı. Bugün COP29'un 10. günüdür və bir çox vacib məsələlər müzakirə olunub. Elə bu səpkidə müzakirəmiz birbaşa yayımda studiyamızda qonaqlarımızla baş tutacaq. Beləliklə, qonaqlarımız Qismət Xanbabayev, Bakı Dövlət Universitetinin Ekologiya və Torpaqşünaslıq Fakültəsinin müəllimi, Aqrar Elmlər üzrə fəlsəfə doktoru, Azxəbər.com saytının direktoru, Gəncliyin Sosial-İqtisadi İnkişafına Yardım İctimai Birliyinin sədri Əfsələddin Ağalarov qonağımızdır. Xoş gəlmişsiniz, xoş gördük. Artıq ölkəmiz 10 gündükü BMT-nin ən böyük tədbiri sayılan COP29-a ev sahibliyi eləyir. Dünyanın gözü Azərbaycandadır, dünyanın gözü Bakıdadır və bir çox vacib müzakirələr də baş tutub. Artıq maliyyə məsələləri ilə bağlı müzakirələr gedir, iqlim dəyişikliyi ilə bağlı, ekoloji fəsadların qarşısında alınması ilə bağlı, maliyyə yığılması ilə bağlı müzakirələr də gedib. Hətta dünən G20 sammitindən COP29 iştirakçılarına belə bir bəyana səsləndirildi ki, orada maliyyə ilə bağlı konkret həll oluna biləcək hədəfləri müəyyən etməmiş, oradan gəlməyin. Belə bir açıqlama da, belə bir bəyanat da yayımlandı. Ümumiyyətlə, istərdim ki, COP29-un birinci mahiyyətindən danışaq. COP29 Azərbaycana nə verəcək? Əfsələddin bəy, sizdən başlayaq. İlk növbədə onu demək olar ki, COP29 tədbiri artıq Azərbaycanın həyata keçirdiyi ən uğurlu beynəlxalq tədbirlərin başında gəlir və bugün dünyanın bütün platformalarında COP29-un necə möhtəşəm və dəqiq, səhih formada necə keçirilməsinə bağlı dünya mediasında, dünya ictimaiyyətində məlumatlar verilir, yazılır, pozulur və bütün bunlar Azərbaycanın uğurudur. Əlbəttə ki, COP29 səviyyəsində bir tədbirə ev sahibliyə etmək dünyada hər bir ölkənin edə biləcəyi bir iş deyil. Və mən buna əminliklə deyirəm ki, Azərbaycan bu işin öhdəsindən çox böyük dəqiqliklə gəldi və növbəti COP tədbirində xüsusən Azərbaycan təcrübəsi deyilən bir anlayış artıq formalaşdı. Yəni, növbəti tədbiri həyata keçirən ölkə mütləq mənada Azərbaycan təcrübəsinə müraciət edəcək, Azərbaycan təcrübəsindən haradasa bəhrələnəcək. Çünki burada konferansın digər detalları, panel çıxışları və müxtəlif tədbirlər, müxtəlif mövzular üzrə keçirilən tədbirlərin hər birinin keçirilməsi, reqlamentləri, onların müzakirə olunan mövzular, müzakirə olunan mövzulardan əldə olunan, belə deyim, dəqiq və uzaq görənliyi əks etdirən dəqiq məlumatların ortaya çıxması və bunlar üzərində ekspertlərin müzakirələr həyata keçirməsi bu öz növbəsində tədbirin necə punktual formalaşdırdığını göstərən elementlərdən biridir. Əlbəttə, COP29 ilə bağlı biz COP sonrası dövrdə daha geniş müzakirələr də həyata keçirəcəyik, amma bugünkü gün üçün biz onu deyə bilərik ki, bəli, G20 ölkələrinin sammitində xüsusən COP-un necə möhtəşəm keçirilməsi və burada əldə olunan məsələlərlə bağlı geniş müzakirələr həyata keçirildi. Ümumiyyətlə, iqlim dəyişikliyi dünyanın bütün ölkələrinə aiddir. Bu tək bəziləri bunu qiymətləndirir ki, bu xüsusi bəzi ölkələrə aiddir. Xeyr, xüsusən sənayiləşmə dönəmi artıq deyirik ki, yekunlaşdı, amma sənayiləşmə dönəmini hələ də saxlayan, əldə tutan bir çox ölkələr var. Bu ölkələrin mütləq əksəriyyəti inkişaf etmiş ölkələrdir, yəni inkişafda olan ölkələr deyil. Və sənayiləşmə dönəmindəki o təbiətə vurulan, iqlimə vurulan ziyanların maddi hesabatı, qiymətləndirilməsi aparılmayıb. Aparılan qiymətləndirmə isə onu əks etdirə bilər ki, doğrudan da dünyanın böyük korporasiyaları, hansı ki o korporasiyalara həmin inkişaf etmiş ölkələr liderlik edir, o böyük korporasiyaların təbiətə vurduğu ziyanın misli bərabəri yoxdur. Avtomobil sənayesindən tutun da digər sənayelərə qədər. Əlbəttə, bugün yeni iqtisadiyyat dönəmidir, yeni elm-texnologiya dönəmidir, amma biz yenə də sənayeləşmə dönəmindən tam xilas ola bilməmişik. Hələ ki, bu iki qütbün savaşını izləyirik. COP tədbirində, COP-un bu, siz bəyək qeyd edədiyiniz kimi ki, burada xüsusi bir qiymətləndirmə həyata keçirilir. Ölkələrin artı maddi, yəni bu gedişata dur demək üçün, bu gedişatın qarşısını almaq üçün dünya ölkələri nə qədər yardım edə bilər, deyə bir araşdırma aparılır və bu aparılan araşdırma dəqiq rəqəmlər artıq formalaşarsa, mən deyərdim ki, dünyanın yaxın 10 ilində fərqli bir trayektoriya çizəcək, fərqli bir istiqamət həyata keçirəcək və nəticədə biz deyə bilərik ki, iqlim dəyişikliyindən qarşısı
mütləq mənada, müəyyən dərəcə bir çox mənada alınmış olacaq. Çünki doğrudan çox pis yerə gedir, həqiqətən də vəziyyət çox pis yerə gedir. Xüsusən ekoloji cəhətdən çox dünyada ciddi problemlərlə qarşıya da dünya. Yaşıl həyat naminə, düzdür, aksiyalar həyata keçirilir, tədbirlər, marifləndirmə, amma bu nə dərəcədə effektivdir, bu artıq müzakirəli məsələdir. Eynən. Əfsələtim, sizlə müzakirəmizə davam edəcəyik müxtəlif istiqamətlərdə. Burada gənclərlə iş məsələsi də var, COP29 daxili mediada, xarici mediada nə cür təbliğ olundu, nə cür işıqlandırılıb, bunların hamısını danışacaq. Amma istərdim, Qismət müəllim sualımızı cavablandırsın ki, iqlim dəyişikliyi ən çox aqrar sahəyə öz təsirini göstərir. İqlim dəyişikliyi və ekoloji problemlər ən çox aqrar sahədə özünü göstərir. İstərdim bu haqda danışaq. Bizim aqrar sahəmiz iqlim dəyişmələrinə görə çox ciddi fəsadlarla üz-üzə olub. Biz artıq ikinci həftədir ki, bu haqda müzakirələr eləyirik deyə biraz informasiyam boldur o barədə. Aqrar sahədə ekoloji problemlərin qarşısını almaq üçün, aqrar sahədə iqlim dəyişikliklərindən olan fəsadların qarşısını almaq üçün nə etməliyik, Qismət müəllim? Sırf sizin sahəniz olduğuna görə fikirləriniz maraqlıdır. Buyurun. Çox sağ olun, Murad müəllim, sualın qoyuluşuna görə. Ümumiyyətlə, Azərbaycan Respublikasının ərazisində ekoloji ekosistemin dəyişilməsi uzun tarixi dövr ərzində indiki mərhələnin nəticələri, səbəblərinə bir yol açmışdır. Məsələn, bizdə bəlkə də bu COP29-un, yəni Birləşmiş Millətlər Təşkilatının çərçivə komissiyasının sesiyasının, 29-cu sesiyasının Azərbaycanda keçirilməsinin bəlkə də bir tarixi zərurətdir. Çünki Azərbaycanda, üzr istəyirəm, təbiətşünas alimlərimizdən həmişə həyəcan təbli çalınıb. Məsələn, 19-cu əsrin sonlarında Həsən bəy Zərdabi Torpaq, Su, Hava adlı əsər yazıb. 1975-ci ildə rəhmətlik Həsən müəllim Əliyev həyəcan təbli çalıb ki, təbiət artıq özünün ekoloji sistemini dəyişməkdədir. Bu, təbii qanun uyğunluqlarından yox. Bu, insanın antropogen təsiri nəticəsində artıq təbii mühit özünün ekosistemini dəyişməkdədir. Bu, insanın təbiətə mənfi təsiri artıq genişlənməkdədir. Bu, həyəcan təbli çalınmışdır. Ancaq bu həyəcan təbilinə əhəmiyyət verilmirdi. Yenə də meşələrimiz qırılırdı, torpaqlarımız dövriyədən çıxarılırdı, çirkləndirilirdi, sənaye tullantıları ekosistemin pozulmasına səbəb olurdu və bu ilk növbədə inkişaf etmiş ölkələrin hesabına olmuşdu. Çünki dünyada istehsal olunan faydalı qazıntı yataqlarının istər kəşf olsun, istər istehsal olsun, bunlar inkişaf etmiş ölkələrin hesabınadır. Məsələn, Çin Xalq Respublikası, Amerika Birləşmiş Ştatları, Qərb Avropanın inkişaf etmiş ölkələri ekosistemin pozulmasında və indiki ekoloji böhranın yaranmasında bilavasitə səbəbkardırlar. Və Azərbaycana da bu təsirini, öz təsirini göstərməkdədir. Çünki ekosistem elə bir sistemdir ki, bu evdir. Yer kürəsi böyük bir ekoloji evdir. Burada istər Çin Xalq Respublikasında, istər Amerika Birləşmiş Ştatlarında, istər Qərb Avropada təbiətə atılan hər bir zərərli tullantı, hər bir zərərli texnologiya Azərbaycana da təsir edəcək. Və biz əgər Azərbaycanın ekosistemində, aqrar sahədə keçən əsrin 70-ci, 50-ci illərindən bugünə qədər olan dəyişikliyə bir nəzər salsaq, aydın görərik ki, bəli, bu ekoloji böhran özünü nədə göstərir? Məsələn, 1960-cı ildə Azərbaycanda kənd təsərrüfatı yararlı torpaqlar, kənd təsərrüfatına yararlı torpaqların adam başına düşən sahəsi 1,9 hektar olub. Bəli. Ancaq indi 52 hektara qədərdir. 0,157 hektara qədərdir. Adam başına düşən kənd təsərrüfatı yararlı torpaq. Keçən əsrin 60-cı ildə adam başına 0,147 hektar torpaq sahəsi düşürdü, əkin torpağı. Ancaq indi 0,120 hektar. Yəni, fikir verirsinizsə, artıq yarı-bayarı o faydalı torpaq ehtiyatlarımız azalmaqdadır. Ancaq 1960-cı ildə 3,7 milyon olan Azərbaycanın əhalisi hal-hazırda 10,1 milyondur. Əhalinin sayı 3 dəfə artıb, torpaq ehtiyatlarının, yəni faydalı torpaq ehtiyatları isə artıq 2 dəfədən də 3 dəfəyə qədər azalıb. Deməli, bu həm insanın
istismarı, yəni ekosistemə vurduğu zərərli təsir, həm də ümumilikdə qlobal ekosistemin bizim Azərbaycan təbii mühitinə vurduğu ziyandan ibarət. Yəni bu əgər bu cür davam edərsə, təbii ki, gələcəkdə 30 ildən sonra, 40 ildən sonra bunun fəsadları daha da geniş olacaq. Ancaq aqrar sahədə hal-hazırda bizim torpaqlarımızın yararsız hala düşməsində həm də ekomühütün, ekosistemin pozulması halları xüsusilə böyük rol oynayır. Baxmayaraq ki, Azərbaycanın özündə hal-hazırda ümumi kənd təsərrüfatı, təyinatlı torpaqların aradasa 40%-ə qədəri, 45%-ə qədəri bu və ya digər dərəcədə yararsızdır. İstifadə olunan kənd təsərrüfatına yararlı torpaqlardan söhbət edir. Bunun səbəbi də ilk növbədə ekoloji mühitin çirklənməsi və ekosistemin düzgün idarə olunmaması ilə bağlı. Antropogen amillərdən dolayı baş verən səbəblərdir qeydlədiklərimiz. Çünki onlar bir-biri ilə bağlıdır. Antropogen amillər təbiətə münasibətlə bağlıdır. Əgər antropogen amil o nəzərdə tutulan qaydada həyata keçirilmirsə və ətraf mühitə də mühafizə, ətraf mühitin də qorunmasında hüquqi reqlamentlərə düzgün əməl olunmursa, bunlar qarşılıqlı surətdə torpaq örtüyünə təsir göstərəcək. Torpaq örtüyünə təsir bizim gündəlik həyatımızda da müşahidə olunmaqdadır. Kənd təsərrüfatı məhsullarına olan ehtiyacımızın ödənilməsi və yaxud ki, yerli bazarda yerli kənd təsərrüfatı məhsullarının həcmi və yerli daxili bazarda bizim fermerlərin, bizim torpaq mülkiyyətçilərimizin yetişdirdikləri kənd təsərrüfatı məhsullarının həcmi onu göstərir ki, biz bu sahədə ciddi tədbirlər görülməlidir. Aydındır, davam eləyəcəyik. Sizinlə də Qismət müəllim, müxtəlif məsələlər var ki, mütləq quraqlığın yaranmasıdır. Yağıntıların, çox adam elə başa düşür ki, yağıntıların miqdarı artıb. Yox, yağıntıların miqdarı artmıb, indi siz yəqin təsdiqləyərsiniz. Yağıntıların periodu dəyişib. Bu ciddi iqlim dəyişmələrinin yaratdığı fəsadlardan biridir. İspaniya bu yaxın günlərdə yağıntılardan, daşqınlardan əziyyət çəkən Avropa ölkələrindən biridir. Bu haqda danışacağıq, amma istərdim Əfsələddin müəllim, sizlə gənclərin COP29-dakı rolunu müzakirə eləyək. Gənclərin istər könüllü kimi, istər prosesin bir hissəsi kimi COP29-da fəaliyyətə həqiqətən də təqdirə layiqdir. Bu həm də gənclərin COP29-dakı fəallığı bir çox Avropa ölkələrində Azərbaycana qarşı qara yaxma kampaniyası aparanlara bir cavabdır. Bəli. Ümumiyyətlə, az öncə qeyd etdiyim kimi, COP29-un təşkilatçılığı o qədər dəqiq və mexanizm o qədər dəqiq işləyirdi ki, yəni bu, biz burada müxtəlif sahələrdə olan, belə deyim, insanların oradakı fəaliyyətlərini tam müşahidə eləyə bilirdik. Bu da ondan ileri gəlir ki, Azərbaycanın beynəlxalq təcrübəsində beynəlxalq tədbirlərin keçirilməsinə aid ciddi bir, belə deyim, background var. Çünki Formula 1 yarışları, bundan sonra Eurovision, Avropa oyunları və buna bənzər bir çox beynəlxalq yarışların Azərbaycanda keçirilməsi Azərbaycanın artıq bu sahədə olan təcrübəsinin göstəricilərdir. Və yaxın 15 ildir ki, artıq 10 ildən artıq 15 ilə yaxındır ki, Azərbaycanda könüllülük hərəkatı formalaşıb. Könüllülük hərəkatı bir çox ölkələrə nümunəvi şəkildə formalaşıb. Düzdür, Azərbaycanda gənclər sektorunda, xüsusən də gənclər təşkilatlarının özlərinin üzvləri fəaliyyətdə olsalar belə, könüllülük hərəkatının formalaşması yeni bir cığır açdı bu istiqamətdə. Artıq bilirsiniz ki, hər nazirliyin, xüsusən də hər dövlət qurumunun özünün könüllülər təşkilatı var. Və bu könüllülər təşkilatı həmin sahəyə aid olan spesifik sahə olduqları üçün həmin sahə üzrə də ixtisaslaşırlar və xidmət sahələrində o istiqamət üzrə seçirlər. Məhz COP29 dönəmində də könüllülərdən istifadə edilməsi bir daha könüllülük təşkilatlarının, xüsusən də könüllülük hərəkatının Azərbaycandakı təcrübəsindən ileri gələn bir məsələdir. Bugün bilirsiniz ki, xarici dillərdə danışan gənclərimizin sayı kifayət qədər çoxdur. Onlar xüsusən də bu tədbirlərə cəlb olundular. Eyni zamanda COP29-la bağlı paytaxta gələn turistlərin, əcnəbilərin, onların demək olar ki, hansısa bir istiqamətdə getdikləri zaman, şəhər daxili hansısa bir istiqamətdə hərəkət etdikləri zaman onlara yardımcı olmaları, eyni zamanda COP ərazisindəki yer dəyişmələr zamanı onların istiqamətlərinin müəyyən edilməsi sahəsində könüllülərin çox böyük rolu olub. Yəni, mən düşünürəm ki, bu, yenə deyirəm, yaxın bir 10 il ərzində Azərbaycanda könüllülər hərəkatının uğurlu icrasının nəticəsidir. Çünki gənclər təşkilatları bugünə qədər fəaliyyət göstərirdi, onların üzvləri var idi. Amma artıq hər nazirliyin
özünün könüllülər təşkilatının olması bunun müsbət nəticəsini biz artıq indi gördük. Tamamilə doğru vurğuluyursunuz və COP29-da təşkilatçılıq məsələsinə toxundunuz. Olduqca mükəmməl bir təşkilatçılıq var idi. Yəni, çox adam COP29 başlayırdı, indi elə başa düşürdü ki, paytaxtda avtomobil əlindən tərpənmək olmayacaq, tıxaclar olacaq və s. və ilaxır. Amma COP29-un 10-cu günüdür, 10-cu gününü yaşayırıq və tıxac yoxdur. Hamı vaxtı-vaxtında hərəkət edə bilir. Paytaxtda və Sumqayıt ərazisində dərslər distant formaya keçirilib və bunun da o deməkdir ki, təşkilatçılığa ciddi önəm verilib, məsuliyyətlə yanaşıb və bəli, mexanizm mükəmməl qurulub. İngilis dilli məsələyə gəlincə təkcə gənclərimiz yox, dünən elə ana xəbəri təqdim eləyəndə, əsas xəbəri təqdim eləyəndə mən gördüm ki, bir çox nazirlərimiz, bir çox məmurlarımız ingilis dilində sərbəst danışırlar, briefinglər keçirdirlər, görüşlər keçirdirlər. Yəni, bir vətəndaş olaraq, bir jurnalist olaraq məni çox sevindirir və inanırıq ki, bundan sonra da bütün işlərimiz və bütün tədbirlərimiz bu cür peşəkarlıqla keçiriləcək və COP29-da böyük uğurla ayın 22-sində öz işini bitirəcək. İndi isə bizdə fasilədir, fasilədən sonra düzün sözü spesifdə birbaşa yayımla davam eləyəcək. Fasiləmiz bitdi, Space TV-də düzün sözünü izləyirsiniz. Söhbətçiniz mənə Murad Əzimzadə və studiyamızın qonaqları var. Studiyamızın qonaqları Əfsələddin Ağalarov, Xəbər.com saytının direktoru, Gəncliyin Sosial-İqtisadi İnkişafına Yardım İctimai Birliyinin sədri, Qismət Xan Babayev, Bakı Dövlət Universitetinin Ekologiya və Torpaqşünaslıq Fakültəsinin müəllimi, Aqrar Elmlər üzrə fəlsəfə doktoru. Bir daha salamlayıram və verilişimizin birinci hissəsində olduqca vacib məqamlara toxunduq, amma ikinci hissəmizdə də olduqca vacib məqamlara toxunacaq. Öncə onu qeyd edelim ki, bugün 20 noyabr Ağdam şəhər günüdür. Artıq biz Qarabağı bütöv formada işğaldan azad eləmişik. Azərbaycan konstitusiyon suverenliyini təmin edib və biz qalib dövlət kimi, qalib xalq kimi bugün beynəlxalq tədbirlərə ev sahibliyi eləyirik. Ağdamı nəyə görə xüsus olaraq qeyd elədim? Ağdam işğaldan azad olunanda biz heyrətlə izlədik Ağdamı. Sanki bir atom bombası atılmışdı ora. Ağdamdan əsər əlamət yox idi. Böyük bir xarabalığı xatırladırdı. Qafqazın Xirosiması. Eynən, Qafqazın Xirosiması adlandırırdılar bunu. Hətta elə beynəlxalq arenada da haqqı ədalətə xidmət edənlər belə adlandırırdılar. Və bunun özü də ekoloji terror deyildimi? İllərdir, 30 ilə yaxın müddətdə Ermənistan siyasi rejimi, hərbi və siyasi rejimi bizim təbiətimizi də məhv eləmişdilər, şəhərlərimizi dağıtmışdılar, məhv eləmişdilər. Elə Ağdamda onlardan biri idi, amma Ağdam bugün yenidən qurulur. Qarabağın digər bölgələri kimi, rayonları, qəsəbələri, şəhərləri kimi yenidən qurulur və Cənab Prezidentin də qeyd elədiyi kimi biz Qarabağı dünyanın cənnətinə çevirəcəyik və bu qısa müddətdə baş verir artıq. İstərdim bu məsələyə toxunaq. İşğaldan azad edilən ərazilərimizdə 28 il, 30 ilə yaxın müddətdə erməni siyasi rejiminin ekoloji zərərləri, ekoloji terrorları. Bu haqda danışaq. Buyurun. Murad bəy, əlbəttə bu istiqamətdə qiymətləndirmə aparıldığı zaman böyük məbləqlərin burada ortaya çıxdığı müşahidə olunur. Xüsusən də, yəni bunun təbii ki, bu maddi olaraq bunun bir ekvalenti yoxdur, amma Azərbaycan dövləti xüsusən Beynəlxalq Haqa Məhkəməsində dəfələrlə bu barədə müraciətlər ünvanlayıb, Ermənistan siyasi rəhbərliyinin tapşırığı ilə xüsusən də Dağlıq Qarabağ ərazisində Azərbaycan torpaqların işğal altında olduğu müddət ərzində orada olan talançılıqla bağlı xüsusi qiymətləndirmələr həyata keçirilib, təqdimatlar olunub və əlbəttə siz qeyd elədiniz Ağdam, təkcə Ağdam deyil, Ağdamın həndəvərində olan bir çox şəhərlərdə, məsələn Zəngilanda qızıl mədənlərinin istismar edilməsi, dünyanın ən böyük saat firmalarından birinin xüsusən adı çəkilir burada ki, orada qızıl mədənlərinin əldə olunan qızılın həmin saat firması vasitəsilə istehlakçılara çatdırılması, Kəlbəcərdəki qızıl mədənlərinin istismar edilməsi və eyni zamanda digər bizim torpaqlarımızda olan ekoloji terrorların həyata keçirilməsi bunun sübutdur. Əlbəttə bizim, məsələn, bu mövzu ilə bağlı xüsusən də bu yaxınlarda biz
bizim təşkilat olaraq Qarabağ nümunəsində ekoloji iqlim dəyişikliyi, ekoloji terrorun rolu Qarabağ nümunəsində Bişkek konferansı keçirdik. Bişkek şəhərində Qırğız Respublikasında və orada da bu məsələləri müzakirə elədik. Sözün əsl mənasında Qarabağda baş verən bu ekoloji terror özü özlüyündə bir nümunədir. Və bu nümunə bir daha deyirəm ki, dünyanın gözü önündə, dünyanın duyduğu, eşitdiyi, dünyanın o, belə deyim, dünya televiziyaların, radioların, qəzetlərin ən aktiv dönəmlərində baş verən hadisələrdir və biz bu günləri bunu dünyaya çatdırırıq. Dəfələrlə həmin işğaldan azad olmuş torpaqlara, xüsusən də xarici diplomatların səfərləri həyata keçirilir, jurnalistlərin səfərləri həyata keçirilir, blogerlərin səfərləri həyata keçirilir. Deyim ki, Azərbaycan bu istiqamətdə, xüsusən bu terrorun faş edilməsi istiqamətdə çox böyük adımlar atır, işlər görür və bu informasiyaları çatdırır. Əlbəttə, bugün biz informasiya dönəmindəyik, xüsusən informasiya savaşı davam edir. İnformasiya savaşının belə bir davam etdiyi ərəfədə Azərbaycanda həm yerli media, xüsusən yerli media və eyni zamanda beynəlxalq arenaya bunu çatdırmaq üçün yerli media xüsusən bu məsələləri işıqlandırmalıdır. Ekoloji terrorun həcmini işıqlandırmalıdır. Qiymətləndirmənin nə dərəcədə olduğunu göstərməlidir. Və dünya ictimaiyyətinə Ermənistanın ekoloji terroru xüsusilə çatdırılmalıdır. Bugün yenə də biz görürük ki, siyasi mənada qeyri-konstruktiv, xüsusən də sülh müqaviləsi dönəmində qeyri-konstruktiv yenidən mövqe sərgiləyirlər. Yenidən bizim o humanist addımlarımızın, çağırışlarımızın qarşılığında gözlədiyimiz addımlar atılmır. Və təbii ki, bütün bunların qarşılığında, yəni bundan öncəki 30 il ərzində necə ki, sülh istəyi Azərbaycan tərəfindən istəyi var idisə, bugün də yenə Azərbaycan sülhün tərəfdarıdır. Amma qarşı tərəfdə təəssüflər olsun ki, qeyri-konstruktiv mövqe nümayiş etdirən Ermənistan yenə də bu çağırışlara səs vermir. Əlbəttə, biz bunu bu məsələni yenə də hüquqi çərçivədə həll eləməliyik və edirik də. Mən düşünürəm ki, yaxın gələcəkdə, xüsusən də beynəlxalq tribunalardan biz Ermənistanın, təbii ki, ikili standartlar olmazsa, təbii ki, Azərbaycana qarşı o böyük ölkələr, o qeyri-demokratik siyasət, daha doğrusu ikili standartlarını kənara qoyarsa, biz bunun nəticələrini əldə edəcəyik. Çünki ortada bir fakt var. Yəni, ortada bir görüntü var. Ağdam kimi bir görüntü var. Kəlbəcərdə baş verən hadisələr, Zəngilanda olan yataqların necə istismar edilməsi və digər... Meşələrin qırılması faktı da var Zəngilanda. Bir çox faktlar var. Çınar meşəlikləri dünyada ikinci, elə deyilmi? Yəni, Zəngilan çınar meşəliklərinin qırılması, o meşəliklər ki, onların 100-dən artıq yaşları var və o meşəliklərin necə dağıdılması. Bəsitsay Dövlət Qoruğunda olan o Bəsitsay Dövlət Qoruğunun ətrafındakı meşəliklərin qırılması. Bunlar hamısı dünyanın gözü önündə olan hadisələr. Yenə deyirəm, ikili standartlar olmazsa, ədalətli məhkəmə sistemi olarsa, məsələn, deyək ki, Beynəlxalq Haqa Məhkəməsi insan hüquqları məhkəməsidir. Eyni zamanda dünyanın bir çox tribunalarından biz bu günləri səslənə bilərik də. Bunlar var, bu hüquqlar var. Bu məhkəmələr ədalətli işləyərsə, Ermənistana çox böyük təzminatlar biz tədbiq edə bilərik. Çox böyük təzminatlar tədbiq edə bilərik. Tamamilə doğru məqama toxundunuz. Elə antidemokratik bir addım sərgiləyirlər, həmin o bəzi Avropa ölkələri, elə onların siyasəti artıq ikili deməzdimi, 5-6 standartlıdır. İkili olsa yenə cəhənnəm deyərsən ki, da bunun iki yolu var da, ya belə olacaq, ya belə. 5-6 sifətə bürünüblər Azərbaycana qarşı və onlar əslində demokratiya adı altında əhalisi az, sahəsi kiçik olan dövlətləri yoxsullaşdırmaq siyasəti yürüdürlər. Həmin bu dövlətləri yoxsullaşdırıb özlərindən və müxtəlif qurumlardan asılı salmaq niyyəti güdürlər. Cənubi Qafqazda yeni müharibə ocağı yaratmaq niyyəti güdürlər. Əslində elə bütün bu ifadələrin bir adı var. Həmin o Avropa ölkələri, həmin o Qərb ölkələri bax bu cür addımlarla antidemokratik olduqlarını göstərirlər. Demokratiya yalnızca bizə sərf eləyən məsələlərin həyata keçməsi demək deyil ki. Ona görə də biz bu ikili standartlarla çox üz-üzə qalmışıq. İstərdim o Zəngilandakı çınar meşələrinin Ermənistan siyasi hərbi rejimi tərəfindən qırılmasından, yox olmasından, araziyanı sahələrdə su hövzələrimizin zəhərlənməsindən, Oxçu çayın zəhərlənməsindən danışaq. Murad müəllim, mən bir məsələni xatırlatmaq istəyirəm. Ümumiyyətlə, Kiçik Qafqaz, hansı ki bizim ölkəmizin qərb regionunu əhatə edir və işğaldan azad edilmiş həmin ərazilərimizdə, yəni 1,6 milyon hektar torpaq sahəsi artıq işğal edilmiş ərazilərimiz olub. Orada iki iqtisadi rayon yaradılıb.
2021-ci ildə. Demək, Şərqi azad edilən ərazilərin götürüb. Şərqi Zəngəzur ümumilikdə 14 iqtisadi rayonu yaran, 12-si işğaldan azad edilmiş ərazilərimizdə. Şərqi Zəngəzur iqtisadi rayonu və Qarabağ iqtisadi rayonu. Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının fiziki coğrafi quruluşuna görə onlar Lənkəran vilayəti ilə eyni qurşağı əhatə edir, geoloji qurşağı əhatə edir. Və ona görə də Lənkəran vilayətində 3-cü dövrə təsadüf edən relikt ağac növlərinin çoxsa kiçik Qafqaza rast gəlinir. Siz təsəvvür edin, dəmir ağacı, azat ağacı, sonra Şərq Çinarı, Şuşa, Kəlbəcər, Laçın, Zəngilan, Cəbrayıl rayonları ərazisində rast gəlinir. Deməli, biz Lənkəran vilayətində həmin 3-cü dövr ağaclarının qorunması üçün Hirkan dövlət qorunu yaratmışıq. Orada qorunur. Ancaq bu vəhşi ermənilər həmin o kiçik Qafqaza işğal etdikləri ərazidə 3-cü dövrün relikt ağac növləri ilə yanaşı digər bütün ağac növlərini də məhv ediblər. Və Bəsitçay hövzəsində, yəni Zəngilan rayonu ərazisində, Bəsitçayın hövzəsində 108 hektar sahədə həmin o Şərq Çinarının qoruğu yaradılmışdır. 69-70-ci illərdə. O Şərq Çinarının yaşı 1500-2000 ilə qədərdir. Məsələn, Cəbrayıl rayonunda 500 ilə qədər Şərq Çinarının yaşı olan ağaclar olub. Hamısını kəsib doğrayıblar. Şuşa rayonunda həmçinin, Xocavənddə həmçinin 300, 400, 500 il yaşı olan Şərq Çinarları, dəmir ağacı, azat ağacı bütünlüklə ermənilər tərəfindən kəsilib, müxtəlif məqsədlər üçün istifadə olunub. Fransaya göndərilib konyak istehsalı üçün, özləri meybil sənayesi, tikinti sənayesi və s. Deməli, həmin o Bəsitçay hövzəsinin Şərq Çinarı ərazi bütünlüklə kəsilib aparılıb. Burada məqsəd nədir? Burada məqsəd həm Azərbaycan ərazisində relikt fauna növünün kökünün kəsilməsi, yəni burada tarixliyin silinməsi, yəni burada heç nə yoxdur, müasir dövrün qalıqlarıdır, müharibə şəraitinin qalıqlarıdır və Azərbaycanda, yəni həmin ərazilərdə qiymətli ağac növlərinin kökünün kəsilməsi. Qiymətli ağac növlərinin kökü ilə kəsilməsi ilə yanaşı, heyvan növləri də məhv edilir. Ekosistem özü struktur tarazlığını pozulur. Laçın rayonu ərazisində, Qubadlı rayonu ərazisində yasaklıqlar məhv edilir, dağıdılır. Şuşa rayonunun ərazisində, Cəbrayıl rayonu ərazisində bütün o qiymətli ağac növləri hamısı məhv edilir. Hətta 1890-cı illərdə Şuşa rayonuna gələn o fransız sənayeçiləri orada meşə örtüyünü ermənilərin təhriki ilə qiymətli ağac növlərinin hamısı kəsib aparıblar. Hətta onların bəzilərinin qalıqları indi də qalmaqdadır. Ümumilikdə Kiçik Qafqazda, yəni işğal altında olan ərazilərimizdə meşə landşaftının ümumi sahəsi 260 min hektara qədərdir. Onun da 60 min hektarı tamamilə məhv edilib ermənilər tərəfindən. Bu məhv etmə həmin ərazilərdə yeraltı su ehtiyatlarının azalmasına gətirib çıxarıb. Bu məhv etmə həmin ərazilərdə regional iqlim amillərinin dəyişilməsinə səbəb olub. Həmin ərazilərdə torpaq örtüyünün deqradasiyası, torpaqların eroziyası prosesləri sürətlənir. Bundan əlavə ermənilərin Oxçuçay hövzəsinin çirklənməsi, yəni Qacaran, Qapan, mis molibden kombinatından, deməli, burada tədqiqatçıların rəyi əsasında orada fenol birləşmələrinin, mis birləşmələrinin orta həddindən 10 dəfə də artıq orada qatılıq müşahidə olunur. Fenol birləşmələri, mis birləşmələri, amonium birləşmələri, nitrat birləşmələri. Deməli, bu zəhərli tullantılar nəinki Oxçuçayın Azərbaycan ərazi, Zəngilan rayonu ərazisində düz gəlib Kürə qədər, Araza qədər, Xəzər dənizinə qədər o təsirini göstərir. Və o hövzədə artıq yeraltı suların çirklənməsi, torpaq örtüyünün çirklənməsi. Çünki o yeraltı su və yaxud o torpaq örtüyü profil boyunca çirkləndikcə, onun tərkibində həm qida maddələrinin çirklənməsi baş verir. Həm də qida maddələri, artıq bitki yetişdirilməsi də çətinləşir. Eləcə də yetişən kənd təsərrüfatı bitkilərinin özündə də zəhərlənmə halları baş verir. Nitrat birləşmələrinin, amonium nitrat birləşmələrinin orada toplanması bitkilərin özündə də çirklənməyə səbəb olur. Deməli, bu çirklənmə, yəni ermənilərin ekoloji soyqırım siyasəti
Bu uzun illər ərzində davam edir. İndi 30 il ərzində artıq bu əyanı şəkildə görülür. Ancaq onlar bütün dövrlər ərzində Azərbaycanın təbiətinə, eləcə də Azərbaycanın cəmiyyətinə soyqırım siyasətindən qalmayıblar. Bundan sonra da qalmayacaqlar. Yəni, erməni xisləti, erməni toplumu elə bir xəstəlikdir ki, o bizi xəstələndirməsə əl çəkən deyil. Ya özü məhv olmalıdır, ya da biz onu məhv etməyik. Hətta alman alimlər bunu psixoloji xəstəlik də erməni şizofreniyası. Bəli, adlandırırlar və bu elmi əsaslarla da sübut olunub. Elə bax, bu sadaladıqlarınıza görə, Qismət müəllim, Ermənistan COP29-da iştirak eləmir. Dəvət olunmuşdular, amma gəlmədilər və bu onların ekologiyaya, iqlim dəyişmələrinə olan münasibətinin göstəricisidir və eyni zamanda böyük bir tarixi fürsəti də əldən vermiş oldular, Əfsələddin bəy. Necə düşünürsünüz? Yəni, sülh danışıqları prosesində COP29-da iştirak etməmək bu o deməkdir ki, onların sülhə yaxınıq, sülh istəyirik danışıqları sadəcə imitasiyadır. Elə Hikmət Hacıyevin, prezidentin köməkçisi, cənab prezidentin köməkçisi cənab Hikmət Hacıyevin də qeyd elədiyi kimi, bu onların öz təbliğatına hesablanmış fikirlərdir. Ermənistanda bugünə qədər ümumiyyətlə tarixi boyunca bir rasional bir hakimiyyət olsaydı, əgər bir pragmatik düşüncəli bir şəxs olsaydı, lider olsaydı, doğrudan Ermənistan bugünkü iqtisadiyyatı hansı vəziyyətdədir, biz göz önündədir, göz qarşısındadır. Bu COP29 tədbirinə Ermənistanın gəlməməsi bugünə qədər son 30 ildə Ermənistanın elə apardığı siyasətin haradasa bir parçasıdır. Niyə? Bakı-Tbilisi-Ceyhan kəmərinin, Bakı-Tbilisi-Qars-Dəmir yolu kəmərinin, TANAP-TAP, bütün bu beynəlxalq, bütün bu miqyası böyük olan, miqyaslı layihələrin hər birinin kənarında qalıb. Regionda olan bir dövlətdir, amma regionda olan bütün o mega layihələrin hər birinin kənarında qalıb. Və heç bir burada, yəni bir torpaq yığınıdır və orada hər hansısa bir iqtisadiyyatdan, hər hansısa bir investisiya yatırımından söhbət gedə biləcək bir ərazi deyil. Bu baxımdan da Ermənistan hakimiyyəti bu günləri çox yaxşı başa düşür ki, onun başqa bir yolu yoxdur, başqa bir istiqamətə gedə biləcək addımı yoxdur. Amma bütün bunlara baxmayaraq yenidən müxtəlif spekulyasiyalarla məşğuldur. Həm xalqını, həm beynəlxalq ictimaiyyəti aldatmaq üçün zaman qazanmağa çalışır. Axı bu zamanı qazanıb, yəni nə əldə etmək olar? Yəni bu da bir reallıqdır və buna görə də Ermənistanda təcili dediyimiz kimi bir pragmatik liderin və yaxud da bir pragmatik doğrudan da icraçının icraçıya ehtiyac var. Qaldı ki, bayaq ki dediyimiz məsələyə, müəllimin dediyi məsələyə düşünün. Bayaq Oxtucayla bağlı məsələyə toxundu, xüsusən də Murad bəy. Bilirsiniz ki, bu yaxınlarda, xüsusən də 8-9 ay öncə, bir ilə yaxın bir müddətdə Amerikanın bir şirkəti, Amerika Birləşmiş Ştatlarının bir şirkəti həmin əraziyə investisiya qoymaq qərarına gəlmişdi. 100 milyon dollara yaxın bir investisiyadan söhbət gedirdi. Və araşdırmalar nəticəsində həmin şirkətin adı çox gizli saxlanılırdı və istiqamət olaraq bu şirkət həmin ərazidə dəmir metallurgiya zavodunun inşasını nəzərdə tuturdu. İndi sual olunurdu, o zaman da biz bundan bağlı Azərbaycan qeyri-hökumət təşkilatları, xüsusən də beynəlxalq təşkilatlara müraciətlər ünvanladılar, Amerika Birləşmiş Ştatlarının bu istiqamətdə təşkil olunan rəsmilərinə müraciətlər ünvanladılar ki, yəni nəyə görə ki, bir ölkə düşünün ki, həmin ölkəyə investisiya yatırılmır və bir hər hansısa bir Amerika şirkəti gəlir 100 milyondan artıq bir məbləği dollar şəklində həmin o istiqamətdə metallurgiya zavodu dikməyə çalışır və araşdırma apardığımız zaman görür ki, Ermənistanın həmin ərazisində, xüsusən Şərqi Zəngəzur ərazisinə, yəni Ermənistan tərəfə, Qafan tərəfə ərazilərdə, yəni bu sahədə bir investisiya yatırıb ondan bir qarşılıq əldə edə biləcək bir ərazilər deyil. Yaxşı, bu məbləğ niyə yatırılır ora? Bu məqsəd nədir burada? Deməli, burada nəticə etibarilə biz belə deyə bilərik ki, həmin şirkətlər vasitəsilə bu dünyanın inkişaf etmiş dövlətləri bu şirkətlər vasitəsilə münaqişənin, bitmiş münaqişənin, həlli olmuş münaqişənin yenidən yaranması, yenidən istiqamətlənməsi üçün bir cəhdlər göstərirlər. Məqsəd nədir? Cənubi Qafqaza stabillik olmasın. Cənubi Qafqazda bu üç dövlətlər stabil olmasın və inkişaf etməsin. Təbii ki, Azərbaycan tərəfi bunu həm yerli mətbuatda, həm beynəlxalq mətbuatda bu barədə məlumatlar dəzəyir ki, axı bu belə bir şirkətlər, bu istiqada Fransa şirkətləri, Fransanın özünün mövqeyi, COP29 tədbiri Azərbaycanın belə deyək, ev sahibliyi elədiyi bir tədbirdir. Bu dünyanın bütün hər bir ölkəsinin belə deyim, sos işığı ilə yandırdığı bir problemləri işıqlandıran tədbirdir. Və bu Fransanın nümayəndə heyəti. Siz dünyada dünyalı deyilsiniz. Və eyni zamanda siz dünyada yaşamırsınız. Dünyanın problemləri sizi maraqlandırmır. Bəs yaxşı, dünyanın ən böyük dövlətlərindən biri, dünyanın ən böyük iqtisadi gücünə sahib olan dövlətlərindən biri
Bayaq dediğimiz kimi, müstəmləkə siyasətinin bitdiyi bir dönemdə yaşayırıq da dırnaq arası. Ama biz baxırıq ki, yenə də Afrikanın müəyyən xırda ölkələrinə qarşı yenidən kolonializm. Siz bilirsiniz, Fransanın bir çox belə deyək, mərkəzi bankı bir sıra Afrika ölkələrinin hələ də milli valyutasını istehsal edir. Yəni Afrikada olan ölkələrin bir çox öz milli valyutalarını Fransa bankından əldə edirlər. Yəni müstəmləkə siyasəti bitib dırnaq arası. Amma iqtisadi müstəmləkəçilik devam edir. Yaxşı, bunları da qoyaq bir tərəfə. Bu ki, iqlimlə bağlı, dünyanın ekoloji problemlərinin ortaya qoyulduğu bir tədbirdir, beynəlxalq tədbirdir. Fransanın burada olmaması, yəni bu nədir? Yəni burada, bu Fransanın burada olmaması bu tədbirin keçirilməyəcəyi və yaxud bu tədbirin uğursuz olacağı anlamına gəlmir. Çox yaxşı da tədbir keçirildi. Çox möhtəşəm də tədbir keçirildi. Dünyanın bütün lazımlı liderləri, çox önəmli şəxsləri burada iştirak elədilər. Sual budur ki, yəni Fransa dünyada baş verən bu hadisələri görmürmü? Bu günləri bilirsiniz ki, Rusiya-Ukrayna müharibəsi hələ də davam edir. Və artıq müharibə kimyəvi başlıqlı silahların istifadə edilməsi mərhələsinə gəlib çatıb. Bu gün artıq G20 ölkələrin müzakirə etdiyi məsələlərdən biri də yaxın gələcəkdə atom savaşı olacaqmı yoxsa olmayacaqmı müzakirəsidir. Bu qorxu tendensiya yaranıb. Yaxşı, bu silahları istehsal edən ölkələr kimlərdir? Elə Fransa kimi ölkələrdir də. Yəni yenə deyirik, bu iqlimlə bağlı bizim kimi ölkələr ev sahibliyi edir, ən yüksək səviyyədə mexanizmlə tətbiq edir, bunu dünyaya çatdırır. Yaxşı, bu dünyaya demokratiya dərsi keçmək istəyən, dünya ölkələrini sanki bir sinif partası arxasında oturub, özünü bir müəllim kimi, bir sinif rəhbəri kimi, direktor kimi aparan bu dövlətlər niyə ədalətə, hüquqa gəldiyi zaman bu qeyri-konstruktiv mövqe göstərirlər, kili standartlar göstərirlər, bu necə baş verir? Yaxşı, biz dünyada ədaləti harda axtaraq? Ədaləti deməli özümüz bərqərar eləməliyik. Necə ki 30 illik biz işğal dönəmimizi dəki o ədaləti özümüz bərqərar elədiyimiz kimi. Bu belədir. Yəni bu tamamilə doğrudur. Və xüsusi olaraq bir məsələni qeyd edeyim, sonra fasiləmiz olacaq. Fasilədən sonra qismət müəllim sizlə müzakirəmizə davam eləyəcəyik. Paris sazişi iqlim dəyişmələrinə görə sos siqnalı salmaq üçün imzalanıb və çalmaq üçün imzalanıb və Azərbaycan Paris sazişinə sadiqliyini elə COP29-a möhtəşəm şəkildə ev sahibliyi edərək sübut eləyir. Eyni zamanda Ukrayna-Rusiya müharibəsində nüvə başlıqları ilə nüvə başlıqlı silahlardan istifadə mərhələsini keçirdi, qeyd elədi Zəfzələddin bəy. Bəli, Biden hökuməti təhvil təslim prosesində seçkilərdə məğlub oldular. Donald Trump-a, respublikaçılara məğlub oldular və demokratlar, yəni Joseph Biden hakimiyyəti artıq bitir və təhvil təslim prosesi gedir. Respublikaçılara Donald Trump-a təhvil verirlər hakimiyyəti məğlub olduqlarına görə. Belə bir təhvil təslim prosesində Biden hökumətinin Ukraynaya uzaq mənzilli raketlərdən istifadə etməyə icazə verməsi də dünyanı çalxalamağa xidmət eləyir. Dünyada müharibənin daha da qızışmasına, dünyanın müxtəlif ərazilərində müharibənin arealının genişlənməsinə xidmət eləyir. Və elə bu da istər Fransanın, istər ABŞ-nin Demokratlar partiyasını, yəni Joe Biden'in səriştəsiz siyasəti kimi dəyərləndirilə bilər. Fasilədən sonra davam eləyəcəyik. Space TV-də düzün sözünü izləyirsiniz. Fasiləmiz bitdi və davam eləyirik. Mövzumuz COP29-un 10-cu günü ilə bağlıdır. Xüsus olaraq qeyd edeyim ki, COP29-un 10-cu günündə turizm sektorunda iqlim hədəflərinin yüksəldilməsi müzakirə olunur. Bununla bağlı panel müzakirələr aparılır və COP29 çərçivəsində yeni maliyyə hədəfləri də müzakirə olunub. Bir daha qeyd elədiyimiz kimi G20 samitində dünən bir bəyanat yayıldı. Bəyanatda deyilirdi ki, COP29-dan, yəni Bakıdakı tədbirdən dayanıqlı maliyyə məsələsi razılığı əldə olunmasa oranı tərk etməyin. Yəni COP29-da iştirakçılarına belə bir bəyanat ünvanlanmışdı. Bu o deməkdir ki, elə BMT-nin beləcə də COP29 tədbirinin, ümumiyyətlə COP tədbirinin Azərbaycandan gözləntiləri böyükdür. Xüsusilə olaraq qeyd edelim ki, liderlər samitin açılışında Bakıda BMT-nin baş katibi Antonio Guterres də çıxışında bunu demişdi. Demişdi ki,
çalışacağıq, inanırıq, ümid edirik ki, heç kim Bakıdan əli boş getməyəcək və Bakıdakı tədbirə, COP29-a böyük ümidlərimiz var. Belə bir məsələlər, müzakirə mövzusudur. Xüsus olaraq qeyd edelim ki, studiyamızın qonaqları var. Studiyamızın qonaqları Qismət Xan Babayev, Bakı Dövlət Universitetinin Ekologiya və Torpaqşünaslıq Fakültəsinin müəllimi, Aqrar Elmlər üzrə fəlsəfə doktoru, Azxəbər.com saytının direktoru, Gəncliyin Sosial-İqtisadi İnkişafına Yardım İctimai Birliyinin sədri Əfsələddin Ağalarov. Bir daha salamlayıram və istərdim, Qismət müəllim, davam eləyək ki, biz Ermənistanın, Azərbaycanın əzəli torpaqlarına, dədə-baba yurtlarına, beləcə də 30 ilə yaxın müddətdə işğal altında olan torpaqlarımıza verdiyi zərərdən, ekoloji terrordan danışdıq. İndi bizə maraqlıdır ki, bu yağıntılarla bağlı dəyişmələr nə ilə bağlıdır? Çünki Bakıda da oktyabr ayında çoxlu yağıntılar müşahidə elədi. Amma əslində, mütəxəssislərlə bunu danışanda, müzakirə eləyəndə deyirlər ki, yağıntının miqdarı artmayıb. Sadəcə period dəyişib. Məsələn, oktyabrda yağıntı çox düşür, noyabrda yağıntı olmur. Və yaxud da sentyabrda yağıntı çox olur, oktyabrda olmur. Bu yağıntı periodunun dəyişməsi də iqlim dəyişkənliyi fəsadıdır, ekoloji problemdir. İspaniyada elə bunun qurbanına çevrilən yaxın keçmişdə bir neçə həftə, bir neçə gün öncə bunun qurbanına çevrilən ölkələrdən biri oldu. İstərdim bu yağıntılarla bağlı dəyişmənin səbəbini açıqlayaq. Ümumiyyətlə, Murad müəllim, yağıntı və atmosfer prosesləri qlobal dövranla, ekosistemin qlobal dövranı ilə bağlıdır. Və qlobal dövran fiziki coğrafi ərazilərdən asılı olaraq müəyyən dəyişikliyə uğrayır. Məsələn, siz yaxşı bilirsiniz ki, keçən illərdə Ərəbistan yarımadasına qar yağdı. Məkkə şəhəri sel altında qaldı. Və yaxud ki, Afrikanın şimalında, böyük səhrada daşqınlar əmələ gəldi. Hansı ki, 100 illər ərzində orada 3-5 millimetr yağıntı düşür. Və yaxud ki, bu daşqınların, Avropada daşqınların baş verməsi, gözlənilməz daşqınların baş verməsi və çayların öz məzrasından çıxması. Yəni, bu proseslər təbii ərazidə, təbii proseslər olduğu kimi həm də atmosfer hövzəsinin çirklənmə dərəcəsindən asılıdır. Mən bir misal deyim, keçən əsrin 50-ci illərində Azərbaycanın yüksək dağlıq ərazilərində, məsələn, Böyük Qafqazın su arıcı silsiləsində 10 kvadrat kilometr daimi buzlaq örtüyü olub. 10 kvadrat kilometr. Şahdağ, Bazar düzü, Bazar yurdu, zirvələri daimi qar örtüyü ilə, buz örtüyü ilə malik olub. Bəli. Və bunlar da o çayların qidalanmasında Böyük Qafqazın həm canım yamazı çaylarının, Həm də Şimal-Şərq Yamazının çaylarının qidalanmasında böyük rol oynayır. Və il boyu da bu çaylarda həmişə su olur. İstər suvarma məqsədi üçün olsun, istər əhalinin içməli su ilə təminatında. Ancaq indi artıq o 10 kvadrat kilometr buzlaq yoxdur. Siz təsəvvür edin, 50-60 ildən sonra həmin o Böyük Qafqazın Azərbaycan ərazisində daimi buz örtüyü, 10 kvadrat kilometr daimi buz örtüyü yoxdur. Heç bir kvadrat metrdə daimi buz örtüyü yoxdur. İndi qışda buz olur, qar olur. Amma söhbət il ərzində onların toplanması və qalmasından gedir. Demək, bu onu göstərir ki, artıq Azərbaycanın təbii coğrafi ərazisində də regional məkan olmaqla qlobal istiləşmənin təsirinə məruz qalır. Çünki Azərbaycanın cənubunda Ərəbistan yarımadası, şərqində Qaraqum, Qızılqum səhrası, eləcə də Afrikanın şimalında Böyük Səhra, bütün bunların üzərində formalaşan hava kütlələrinin təbii ki, Azərbaycanda atmosfer sirkulyasiyasına təsiri var və iqlimin istiləşməsinə də səbəb edir, səbəb olur. Deməli, iqlimdə qeyri-tarazılıq, yəni atmosfer dövranının, o sirkulyasiyasının pozulması dövrü olaraq yağıntılarının dəyişməsinə də səbəb olur. Bəzən görsən, may ayıdır, iyun ayıdır qar yağır. Və yaxud ki, dekabr, yanvar ayında da istilər temperaturu 20 dərəcədən artıq olur. Ancaq hansı ki, 50-60 il bundan əvvəl, oktyabr ayından, noyabr ayından Bakıda qar yağırdı düz mart ayına qədər. Deməli, iqlimdə tarazılığın pozulması, həm də atmosferdə zəhərli tullantıların olması və karbon emisiyasının miqdarının artması ilə bağlıdır.
Ona göre de dövrü olarak yağıntıların, atmosfer çöküntülerinin o periyodu değişilmektedir. Bu da tabii ki hem təsarifat şəraitine təsir edir, həm də ekosistemin özünün formalaşmasına təsir edən mənfi amildir. Təşəkkür edirəm, minnətdaram. Əsələtin bəy, media ilə bağlı müzakirə eləyək. Ümumiyyətlə, medianın istər mətbuat olsun, istər televiziya olsun, istər xəbər portalları olsun, fərq eləmir. COP29 kimi böyük tədbirlərin keçirilməsində çox önəmli yer tutduğunu bilirik. Təbliğatın aparılması, informasiyanın ötürülməsi həm daxili auditoriya üçün, həm xarici auditoriya üçün istərdim belə bir sual verim ki, media bu işin öhdəsindən necə gəldi? Həm daxili auditoriya üçün, həm xarici auditoriya üçün. Murad bəy, siz də media əməkdaşısınız, jurnalistsiniz və yəqin ki, yaxşı bilirsiniz ki, Azərbaycan ümumiyyətlə mediası müxtəlif dövrlərdə, müxtəlif sınaqlardan çox tez-tez keçib. Xüsusən də biz mütəmadi informasiya savaşında olan bir dövlətik və bizim mediamız mütəmadi olaraq informasiya savaşına hazır olmalı olan mediyadır. Və düşünək ki, 44 günlük müharibədə mediamızın çıxdığı sınaqlar az bir şey deyildi. Mən deyərdim ki, Azərbaycan ordusu ilə yanaşı, Azərbaycan siyasi hakimiyyətinin belə deyim, siyasəti ilə yanaşı, eyni zamanda ordumuzun atdığı addımlarla yanaşı mediamız ağır bir sınaqdan keçdi və nəticə itibarilə biz də gördük ki, həqiqətən də media, Azərbaycan mediası peşəkarlığı ilə seçildi. Bu gün də COP tədbiri dönəmində Azərbaycan mediası xüsusən peşəkarlığı ilə seçilir və mütəmadi olaraq COP-da baş verən hadisələrin işıqlandırılması istiqamətində canlı yayımların aparılması, xüsusən televiziyaların üzərində burada böyük yük düşür. Eyni zamanda sosial mediada da paylaşımları biz mütəmadi olaraq görürük. Bilirsiniz, qərb belə deyim, təbliğatının belə bir həmçinin fikri olub ki, jurnalistin vətəni olmaz. İnformasiyanın vətəni olmaz, jurnalistin vətəni olmaz. Amma biz mütəmadi olaraq bu fikirləri yayan ölkələrdən bəhrələnən insanlarla biz hər zaman mübarizə aparmışıq. Bunların çoxu da sapı özümüzdən olan baltalardır. Yəni, biz sapı özümüzdən olan baltalar deyərkən bu insanları nəzərə tuturuq. Jurnalistin vətəni yoxdur, jurnalistin informasiyanın vətəni yoxdur deyən ölkələr özlərinə gəldikləri zaman informasiya siyasətində müxtəlif addımlar atırlar. Məsələn, münasibət olaraq deyirəm ki, Amerika Birləşmiş Ştatlarının Əfqanistan əməliyyatı zamanı həmin əməliyyatlarda Amerika mediyası həmin əməliyyatlarla bağlı məlumatlı olsalar belə o məlumatları verməmişdilər. Yəni, Amerikanın Əfqanistanda olan hərbi əməliyyatlarla bağlı bir müddət sonra informasiya dərc eləmişlər. Amma biz görürük ki, qərbdən, okyanın o biri tərəfindən gələn fikirlər, fəlsəfi fikirlər onu göstərir ki, xüsusən də bizim kimi ölkələrdəki bəzi gənclərə, bəzi jurnalistika fəaliyyətlə məşğul olan insanlara fikirlər olur ki, jurnalistin vətəni olmaz, jurnalistin informasiyanın vətəni olmaz. Xeyr, jurnalistin vətəni birinci, jurnalistin ən birinci vacibatı vətəndaşlıq mövqeyidir. Çünki jurnalist də vətəndaşdır, onun da bir vətəndaşlıq mövqeyi var. Və jurnalist bir mənalı şəkildə dövlətin milli maraqlarına xitab edən çalışmaları həyata keçirməlidir. Və hər bir jurnalist peşəkarlığı informasiya ilə dövlət sirri arasındakı fərqi bilməkdən keçir. Və bunun arasında çox incə bir, xırda bir xətt var. Jurnalist bilməlidir ki, nə informasiyadır, nə dövlət sirridir və bunları bir-birindən aid etməlidir. Biz bu COP müddətində, COP-dan əvvəlki müddətdə zaten bunu müşahidə edirdik ki, Azərbaycana qarşı dezinformasiya kampaniyaları həyata keçirildi. Xüsusən COP dönəmində dezinformasiya kampaniyaları həyata keçirildi. Dünyanın bir sıra mötəbər media quruluşları birdən-birə Azərbaycanı yad etməyə başladılar. Çox qəribədir. Yəni, həmin media quruluşları 30 illik işğalı, ondan sonraki biz indi Ağdamdan danışıq, Qafqasın Xrosiması ilə bağlı görüntülər yayımlamayan bu media quruluşları birdən-birə nədənsə Azərbaycanla bağlı belə bir informasiya axışını sürətləndirməyə başladılar. Və biz nəyə müşahidə elədik? Gördük ki, bunların verdiyi informasiyaların hər birinin qarşılığında, dezinformasiyaların qarşılığında informasiyalar, səhih informasiyalar verildiyi üçün daha fərqli provokasiyaları keçməyə başladılar. Məsələn, COP dönəmində, elə təzə başladığı dönəmlərdə, yəqin ki, biz də hamımız da müşahidə elədik, bu sapı özümüzdən olan baltaların provokasiyaları. Neyini? Özünü jurnalist adı altında göstərən şəxslərin provokasiyaları. Mən bir daha qeyd edeyim ki, jurnalist olmaq hər bir şey edə bilərəm anlamına gəlmir. Və jurnalist sətri altında provokasiya ilə məşğul olub, eyni zamanda həm provokasiya ilə, həm informasiya çirkliyi yaradan insanlar bir mənalı şəkildə ifşə olunmalıdır, faş edilməlidir. Çünki bugün cəmiyyətimizdə
Bəli, elə insanlar var ki, onlar informasiyanın dəqiq hansı mənbədən əldə etdiyini bilmirlər. Bu normaldır, çünki cəmiyyət media eksperti olmaq məcburiyyətində deyil. İnformasiya var, əldə edir. O informasiyanın həqiqəti əks etdirib etdirmədiyini artıq o dərk edə bilsə, dərk edib etməməsi artıq o digər mövzudur. Amma böyük əksəriyyəti dərk etmir və informasiyanı istehlak edir. Biz çalışmalıyıq ki, Azərbaycan mediası həm daxildən, həm xaricdən çox böyük informasiya savaşı içərisində olduğu üçün, çox böyük provokasiyalarla üz-üzə olduğu üçün Azərbaycan jurnalistikası məcburdur ki, peşəkarlıq səviyyəsini artırsın və sapı özümüzdən olan baltaları bir-bir faş eləsin. Təbii ki, biz bu şəxsləri gördük. Aydın oldu ki, bu şəxslər nə jurnalistika etikasına sahiblər, nə jurnalistikanın prinsiplərinə yiyələniblər. Sadəcə olaraq hər hansısa bir provokasiya ilə məşğul olan şəxslərdir. Kimlərsə onlara bir çətir verib. Jurnalist çətiri və gəlib məşğullar. Hətta Azərbaycanda fəaliyyəti qadağan olunan media quruluşları var ki, xüsusən də maliyyə mənbələri dəqiq deyil həmin media quruluşlarının. Həmin maliyyə mənbələri hardan əldə olunduğu bilinməyən maliyyə mənbələri olan media quruluşlardır. Onların fəaliyyəti belə COP dönəmində biz gördük ki, icazə verilib, onlar gəlirdilər, çəkilişlər aparırdılar. Amma bir şey tapa bilmirdilər, çünki dediyim kimi, sözümün ilk başına gəldiyim kimi, COP Azərbaycan tarixində bəlkə də ən yaxşı mexanizm şəklində hazırlanmış tədbirlərdən birincisidir. Çünki hər şey çox səhih, çox dəqiq, mükəmməl şəkildə təşkil olunmuşdur və ortada hansısa bir nüans belə yoxdur ki, onunla bağlı hansısa bir informasiyanı böyüdə bilsinlər. Belə. Tamamilə doğrudur. Təşəkkür edirəm, minnətdaram. Vaxt necə gəldi, keçdi, heç özümüz də bilmədik. Verilişimizi yekunlaşdırırıq. Nəsə, sözünüz varsa, Qismət müəllim, bir dəqiqə alıq. Buyurun. Bir dəqiqəlik. Yəni, Azərbaycanın ekosisteminin, ekoloji mühitinin, Azərbaycanın təbii mühitinin öyrənilməsi, qorunub saxlanılması dövlət və hökumət tərəfindən aparılan siyasətlə yanaşı, həm də vətəndaşlıq borcumuz. Tamamilə doğru. Yəni, biz ekoloji tərbiyəmizi ailədən, məktəbdən başlamalıyıq ki, özümüz hər bir vətəndaş olaraq təbiətimizi qorumalıyıq. Amma bu dövlət üçün də asan olar. Onda dövlət üçün də asan olacaq. Mən bunu səsləyirəm. Təşəkkür edirəm, minnətdaram. Xatırladaq ki, studiyamızın qonaqları Bakı Dövlət Universitetinin Ekologiya və Torpaqşünaslıq Fakültəsinin müəllimi, Aqrar Elmlər üzrə fəlsəfə doktora Qismət Xanbabayev idi. Minnətdaram iştirakınız üçün. Əfsələ Dinağalarov, Azxəbər.com saytının direktoru, Gəncliyin Sosial-İqtisadi İnkişafına Yardım İctimai Birliyinin sədri qonağımız idi. Minnətdaram gəldiyiniz üçün, vacib müzakirəyə qoşulduğunuz üçün. Qeyd edeyim ki, son dəqiqə xəbərlərinə görə COP29 konferansı zamanı çıxışında Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri belə bir açıqlama verib ki, Zəngəzur dəhlizi ilə bağlı Azərbaycan tərəfi ilə danışıqlar, işlər davam edir və Zəngəzur dəhlizinin başa çatması, fəaliyyətə başlaması ilə bağlı nə lazımsa hər iki ölkə eləyəcək. Bu son dəqiqə xəbərlərindən biridir və eyni zamanda Fransanın ölkəmizdəki səfiri Xarici İşlər Nazirliyimizə çağırılıb, çünki Fransada yenə qondarma bir aksiya keçiriblər. Amma düşünürəm ki, bu cür aksiyalar keçirən Fransa, daha doğrusu bu cür aksiyaların keçirdirən Fransa hökuməti özünün müstəmləkə siyasəsinə dənizaşırı ölkələri, dənizaşırı xalqları istismar etməsinə də bir baxmalı və elə bununla bağlı da ölçü götürməlidir. Çünki düz olan budur. Düzün sözünü izlədiniz, bələdçiniz, söhbətçiniz mən idim Murad Əzimzadə. Qismət olsa sabah eyni saatdə, eyni məkanda görüşəcəyik. Allah'a emanet olun.